Bu oyunu ne vaxt ki köhnə Left 4 Dead kimi qəbul eləsəz, onda zövq alasız. Deməli heç nə, standart Left 4 Dead şeyindən prosto daha əyləncəli. Oy. Bab demişsə, o kim başlayan kimi s**dı. Kim yandırdı məni? Mən bu şaf... Aaa tut, mən şey. Geldim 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 geldim. Rəşad rəşad qoyma. Kurtardım kurtardım. Bled! Ay. Əs. Nə mən güllələməyin də, nə olar? Mən burada dəyməyin. A. Rəşad ölür. Ay, mən qoy olsun xalva yeyərik. Ayv döyürlər. Mən güllə qurtardı. Mən öldürdü, öldürdü, öldürdü üstümdə, kömək vozduqlar. Boğazım. Kışkırmağa boğazıma yoktu bre, boğazıma ağrıyor. Ay ay bay bay bay. Gəlin mən tərəfə, uşaqlar burada qənimətlər var. Canınız az de, niyə? Gəlin şeyləri götürün. Biz qırışırdıq məlum orada, sən qənimət yığ var ki. Qustu üstümə, ayıb olsun ha sizə, mən burada bunları cover eləyirəm, bunları qənimət... Ay məlum, sumkanı atma. Oy bre, bu nədir şimşək? A baba onu yığın. Baba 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 baba. A mənə vurursunuz. Ay kim bu kim? A məni tutdu, məni tutdu. Məni yeyirlər. Sən niyə ordasan? Sən niyə ordasan? Mən orada nə bilim, xəritə apardı mən ora, məndə də getdim. Uşaqlar, ay uşaqlar, ay uşaqlar. Necə xilas eləyirlər səni? Bilmirəm necə xilas eləyirlər axı. Güllələ məni. Səni? Ay! Tutub aparır. Tutub aparır. Yanında kimsə bayaqdan qoyur ey mənə ey. Magdi özü də fikirlərəm. Yəqin ki mənəm, çünki mən random atıram. Bir dənə sol burada cadı var, yoxsa yoxda? Elə o, cadıdan başqa hər şey var. Tumanlı qızlar yoxdursa. Rəşad da baxmır, sandığın içində nə var. Basır, Heç nəyim yoxdur, məzur götürməliyəm. Pıçırlar, gözə Nurxanı pıçırlar. Bəşək. Sağ ol. Ağzımın içində spawn oldu. Tank yox, top boş. Əyləncə başlasın. What the fuck? Elə şey də var. Abi, bayaqdan əyləncəni başlatdıq. Uşaqlar, mən olduğum yerdə şey olma, sağaltmaq var özünü pulsuz. Gəlin sağaldın. Müəllim, pulsuz şeylərə inanmayın. Pulsuz, qeydiyyatsız, SMS-siz sağalmazlar. Bu nə poxtu? Mənim gülləm sıfırdı. Harada sağaldırsınız? Şeyim yoxdu. Müəllim, sənə qurban verməliyəm. Bir can belə yoxdur, bir damcı can belə yoxdur. Demək xalı oğlu, ostrağın 4 növü var. Kaos prostora. Uşaqlar, güllə, güllə, gülləsiz. Mən ilk dəfədir bunu balkayla. Qaç. Uşaqlar. Uşaqlar, tumanda... Düşün. Uşaqlar. Uşaqlar, tumanlayam. Uşaqlar, tank! Hani tank, can yoxdur, stamina yoxdur, yoxam. Oy bilə. Gəlin bura, bura getməliyik. Məllim, gəlin bura. Yox. Məllim, mən tankın başını qatıram da. Aha. Ay bilə, nə oldu sənə Paşinyan? Məllim, pis oldu, əyləncə çox əyləncəli olmadı. Bir dəqiqə, ən axırıncı mən öldüm, hə? GG! Qabağa yedir, sən ağzı təzən qayıtsan qabağa, nə işsən? Arxada da yenə maq axısın, Oy! Nurxan, qaç! Məni niyə vursuz? Sən xilas eləyir, yamıq! Mən başımda güldə keçirərək. Bəli, görmüsən animələrdə səhnə var, deyir. Şeydir, bir dən gözlə, içindən güllə dəyilsin, keçsin. Hansı anime də vardı? Hala şey, Naruto'da. Sasuke karının içindən şart. Nədir o? Onu xilas eləmək üçün eləmir, deyib abişdi. Damzı öldürmək üçün. Hə, sakitdirdin hə, bilirəm. Ha, aşağı sürüşün uşaqlar. Hə, deyəm var, sürüş. Oy. Çox sağ ol, dənə güllə qoymadım mənə. Nə armadın? Orada mən idi, hə? Rəşad idi, elə bu deyim, Ilqar. Ay, niyə güllə deyib mənə? Ilqar sən ağlasın, elə nə olan ki, bütün poxlar Ilqar qaynadır, hə? Güllə flash istəmək. Amıq.
Diget! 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 Amıq, diget! Pahmel səsləri gəlir, ona o tərəfə gedin, tapasız yolu. Septemin 18-ci yaş günü. belə xatırlayır. Zombilərin nə vaxtdan şimşəyi var? Məllim, elektrik olublar keçmiş həyatında. Attım snayperin bankasını. Xiyara bax, arxamda dur, mı qaşıyır. Aha. Üstümdə bok. Fırtılıq əzir məni, uşaqlar. Mag. V. Mənim gülləm yoxdur. V. Gülləm sıfırdır. Şey gəldi. Yekə kişi. Mən nəyisə elədim. Nurxan, yekə kişilər elə ancaq səni tapır. Abi kimsə dedi ki, açmayın, mən açdım. Yox! Poxu çıxdı, vəsü. Urçin, ayda. Allah, bilsiniz bu dəqiqə bizi nələr başlayacaq burada. Nələr? Hələ bilmirəm, mən də bilmirəm, ilk dəfə deyirəm. Buna yəsə botlar demək istəyirəm. Bu nədir? Bas! Bas! Şuala, bunu bir ilk dəfə deyirəm. Mag. Hagla magdalaşır. Şuala, bu ücret temanı tuttu, arxadan kurq vurmağa gəlir. Yox, yerin içinə girir bu. Ayda sən. Quşlar, şuala, quşları vurmayın ha. Qarğalar var ha maşınların üstündə. Şey ötürür olar. Siqnal ötürür. Mənim su qadı qarğalar. Ayala. Ayala olsun Rəşad. Ayda, yadımdan çıxdı axı. Mən nəsə eləməmək üçün gərək deməyim onu. Yoxsa Rəşad eləyəcək. Elə mən Rəşaddan öyrənmişəm mən də. Davay getdik. Ha, yumaq elədi. Mag elədi mən eləmədim. Bə bax, nə ara elədim mən? Sən elədin. Sö. Özüm də şok deməz eləmişəm onu. Əslində mən yanında hoppandım, prosa sən niyəsə tutdu, bilmirəm. O, gəldi amıq. Əla. Vospomniş qavno, vat ya, ay bülə, ay yox. Belindən şuala, belindən, onun belindən. Mən vururam. Şuala, onun belindən. Şuala, nə belindən, nə belindən, ay, mənim gülləm yoxdur, ay, vozluq, nə belindən, nə hansı belindən. Sonsuz silahım var, sağaldın məni. Şuala, kimsə sağaldsın, nə olur, mən ölürəm. Gələm sağaldan yoxdur. Ay kişi, nətər sağaldıq? Aləm deyib bir-birinə deyir sağald. Davay, başını qatın siz zombilərin. Oy, bağışdın. Elə biləm zombini vururam. Allah, zombi sən qaldırır ki, təzdən yisin, ha, sveci. Rəşada bax, uğraş kimi qaçdı qabağa. Bax, Rəşada bax. Uşaqlar, Rəşad yıxılsa Rəşadı qaldırmır heç kim. Bossu da çağırdı, ay kişi, bossu da çağırdı. Bossu mili ilə görəm, biz. Mən də elə. Abi, mənim gülləm var. Ama... Onu apardı ya. Aparsın, zorlasın səni. Kömək eləyirəm, Rəşad. Ara Rəşad, dibini apardı, yerini dibini apardı. Şunlar silah tapdım, silah tapdım. Sənin tapdığın silaha soğ. Orada yazıldı, bunu bas ki açılsın. Mən də bunu basdım. Açıldı, g***miz açıldı sən. Bunu basın, g***miz açıldı. Üstündə. Qurtardım həyatı bu. Amıq. Birinizə geçsin, yerdəki bu bak telekom kabelini kəssin də. Sən nəyə gülərəm, sən nəyə gülərəm? Vurursan kabeli, Nurxan interneti gedir. Ab, üstündə uzun adam var. Səftəmar üstündə mənə vurur. Gəlirsiniz. Məlim, o fantaziyalar eləmədi, uzaqsın məndən fantaziyalarını. Xayiş eləyirəm, ehtiyatda olun. Xayiş eləyirəm, yazıları oxuyun. Orada yazmışdı, bunu bas ki, açılsın. Orada yazır da, yazır ki, trigger olacaq, amıq. Yazmır trigger olacaq. Yazır, sən öl yazır. Yaxşı yazır. Yəni də uğraş sizdə, bilmirəm mən sizi. Öl bilər. Ayda, əli öldürmək lazımdır. Əl kəpənək s*** burada öldürür bizi bayaqdan. Safe room ardadır. Şuralar, safe room'a. Tutuldum. Ayda, mən elə yerdə... Ay, mən də tutuldum. Mənə tutular. Bələ! Qalar, məncə safe room'a getdi. Safe room'un gəlimizdədir. Gördün mü? Yox, sən gördün nə baş verdi? Septimdə mən ikimiz də eyni yerə hoppandıq, eyni yerdə tutdular.
Ay bu. Ay bu. Belə bəxt olar, belə bəxt olar.